Demek bunların Polşa tərəfinin siyasəti belədir ki. İctimai Siyasi Proseslər və Beynəlxalq Araşdırmalar Mərkəzinin rəhbəri Samir Adıgözəlli Ukrayna və Polşa sərhəddində üzləşdiyi rəftar barədə Xarici İşlər Nazirliyinə müraciət edib. O bildirir ki, onları 10 saatdan çox Polşa sərhəddində soyuq havada saxladıqdan sonra hazırda Almaniyaya aparırlar. Ukrayna vətəndaşlarına qarşı rəftar normaldır, lakin bizə qarşı kobud davranılır. Avtobusdan düşməyə icazə verilmir. Burada olan şəxslərə su belə paylanılmır, deyə o əlavə edib. Qeyd edək ki, Polşada azərbaycanlılara dəstək olan diaspor rəhbəri Fərid Cəfərli 600-dən çox azərbaycanlının Polşa sərhəddini keçdiyini bildirib. Bugün isə 800-ə yaxın həmvətənlimizin Polşaya keçməsi planlaşdırılır, deyə o əlavə edib. Təcili bir müraciətlə hər kəsə müraciət edirəm. Daha doğrusu, Xarici Nazirliyinə burada müraciət edirəm. Azərbaycan Respublikasının Polşadakı səfirliyinə müraciət edirəm. Hal-hazırda Ukrayna-Polşa sərhədindən keçmişik Polşa tərəfə. Burada əvvəla mən onu bildirim ki, axşam bizə burada olmayan zülüm verilibdir. Neçə saat bizi soyuğun altında, 10 saat bizi soyuğun altında saxlayıblar. Ondan sonra cobuz şəkildə bizi ölkələrinə qəbul ediblər. Və hal-hazırda bizimlə ən cobuz şəkildə Polşa polisi bizimlə cobuz şəkildə davranır. Bizi buradan yaxın şəhərlərə aparmaq əvəzində 800 kilometr uzağa Almaniyanın sərhədə aparırlar. Bir plen kimi bizlə rəftar edirlər. Bu, Azərbaycan vətəndaşına qarşı, Azərbaycana qarşı böyük bir hörmətsizlikdir. Əgər Azərbaycanın təxliyə məsələsində, evakuasiya məsələsində azərbaycanlılara köməklik göstərməyəcəksə Ukraynada olan azərbaycanlılara, onda niyə qapılar onu Azərbaycana qarşı, azərbaycanlılara qarşı açırdın? Mən xahiş edirəm, təcili sürətlə bizi ilə burada maraqlansınlar. Burada nə qədər azərbaycanlı vətəndaşlar, bizim tələbələrimiz çətin bir vəziyyətdə qalmışıq. Bizi bir avtobusun içində salıblar, buraxmırlar çölə. Uşaqları hətta üzrünə bir su başına buraxmırlar. Su vermirlər içməyə. Belə bir çətin bir vəziyyətdə qalmışıq. Biz başa düşmürük, biz müharibəni eləyən bizi, yoxsa müharibənin altından, raşetin altından qaçıb gələn bu insanları burada bu zülmə salırlar. Təcili sürətlə mən Azərbaycan Xarici Nazirliyindən köməkli istəyirəm. Demək, bunların Polşa tərəfinin siyasəti belədir ki, sərhəddən bizi dediyim kimi 10 neçə saat, 16 saat təqribən orada saxladılar. Tam bir-birinin üzərində, sıxlıqda, soyuqda, gərgin bir vəziyyətdə itəliyə-itəliyə insanlar bir-birini həmin o sərhəddən keçdirir. Bunların siyasəti nədir? Ukrayna vətəndaşı olanları, yəni Ukraynalıları oradan rahat bir şəkildə keçib gedib, Polşa tərəfinin keçməsində Ukraynalı qaçqınları buna şərait yaradılır. Amma digər millətlərdən olan insanları, digər insanlara qarşı rəftar isə cobud bir şəkildə, hörmətsiz bir şəkildə. İndi burada da yaxın şəhərlərdə görünür, həmin yerlərə Ukraynalıları yerləşdirirlər. Yəni ayrı seçkiliyindən söhbət edirəm. Avropa dəyərləri bax budur. Polşanın, Avropanın dəyərləri budur. Bunlar ayrı seçkiliyi edərək insanlar arasında, toplumlar arasında Ukraynalıları bu yaxın məsafələrdə yerləşdirirlər. Bizi isə 800 min kilometr hansısa bir düzənliyə tullamaq istəyirlər.